bu hadisələrin fonunda Türkiyənin baş naziri Recep Tayyip Erdoğan az əvvəl kameralar qarşısına keçdi və İslam dünyasında baş verənlərə toxundu. Erdoğan bu çıxışı, əslində Erdoğanın bu çıxışı əslində çox ziddiyyətli idi. Məsələn o dedi ki, güya şiyələr uşaqlarına Ömər adını qoymağı özlərinə ayıb sayırlar. Amma biz isə Əli adını fəxrlə çəkirik və ən yaxşı adımızı da Əli qoyuruq dedi. O müsəlman dünyasında təriqətlər arası ayrı seçkilik sayanların İslamdan çox kənar olduğunu vurğuladı. Erdoğan bu coğrafiyada yaşayan bütün müsəlmanlara səslənərək dedi ki, ayılın, təriqətlərin davasına getmək əslində bizim İslamına qarşı çıxmağımızdır. Bu məsələdə İran başda olmaqla bir çox müsəlman dünyasından belə elə müsəlmanlar üçün uğurlu addım atmağı gözləyirəm. Statın sonu.